Mərakeşdə isə leysan yağışların səbəb olduğu daşqınlar nəticəsində azı 17 nəfər ölüb. Ölkənin cənubunda baş verən daşqınlar nəticəsində daha 18 nəfərin də itkin düşdüyü bildirilir. Sel suları evləri basıb. Xeyli avtomobili aparıb, təbii fəlakətdən ən çox ziyan çəkən bölgə isə Qulumin bölgəsidir. Ölənlərin 13-ü məhz Qulumin sakinidir. Leysan yağış Mərakeşin Avropalı turistlər arasında məşhur olan Mərakeş şəhərinə də fəsadlara yol açıb.